sonda Expo 2020 Dubai Beynəlxalq sərgisi çərçivəsində Azərbaycan turizm həftəsinə start verilib. Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə keçirilən həftə çərçivəsində Azərbaycanın milli pavilyonunda müxtəlif tədbirlər reallaşacaq. İlk olaraq Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu Azərbaycanın agro və qastroturizm imkanlarını təqdim edib. Sərgi 2022-ci il martın 31-nə dək davam edəcək.